Seçkili. Bunlar da kesinlikle kadınlar, bu dağları başına koşlar. Yok, onlar uzun müddet de gelirler. Türk ile yakındır. Bunlar gelir, gelir. Özde ki Nazlar Kabinetinin kararı var. Onun ne mənliydir, ne sənlikdir. Bunu vaxtıyla ulu önderimiz Allah qərinə rəhmət eləsin. O yerleri hamısını ayırıp, bölgeyle de paylanıp, qanuna muvafiq qaydada. İndi sənin ne çatışmamazlığın var? De sənə kömək eləyək. Çatışmamazlığımız görüşümüzü bunlar yedirdir. Yok, görüşün size ait olan, sana ait olan yer hansıdır? Kartonda Allah'ın olsun bir sorun yeri yok. Ben kartop ekim, kartop ekim şu anıma vermeye. Bak Allah'ın olsun. Ve yerimiz yok. Durdum, orada bizim kartop yerimizde diker kurar düşür. Şimdi sen gel müracaat eyle, sana ne kadar saha istiyorsan onu da böyle bir kartop et. Geçin. Evet, Allah canına sağ ol. Sağ ol, sen de var olasın. Sağ ol. Asakal, sen de görün. Ben... Bunların deyirlər yerimiz, düzdür, yerimizdir. Bunları bu dördü qəbul eləmişik, dillənməmiş, heç nə deməmiş yandan qarıya. İndi bu bir ili də bu qara camaat burada əziyyət çəkir, kişini durum çəkir. Bu qara camaat... Kim çəkir, kim çəkir əziyyət? Hamımız, bak, burada gördüyümüz hələ yarısı da o çöldədir. Mənlər camaat. Bir dəqiqə, bir dəqiqə. İndi burada 2 ay vaxt var. Allah cənab prezidentimizin canını sağ eləsin. Onlar da azad olundu. Onlar gələnindən burada olmayacaqlar. Heç bir. İndi Allah qoysa öz dədə baba yurdlarına gedirlər. İndi de... Qulaq asın. Düşək bunların axırıncı vaxtı vermiş sərəncamlar onlar da ləğv eləmişik. Gələnindən bunlar öz ata baba yurduna gedəcək. İndi de görün sənin özün neçəyi var bunlar? Mənim mi? Evet. Güzelli boynum var. Ayrıda da boynları. Boynum bak bu taraftan ölçülerin iki tane de dəyə var. Kim de inanmasa yanımda bir nefer gönderip hemen dəyənin yanına boyuna var orada salar. Kişiler içeride oturacak gör arvatlar mane edelim. Kim ne diyecek sana? Ağzına gelen söyleyince adı kaynağında işle demir. Geç kim işle demir. Şimdi bunlar da cenab başçı kadına bir söz değil. Buyur. Bu dördü. Bunları kabul eylemişim. Aldım kardeşim. İki ay da. Bu birini de bu geri bey kabul eylemişim. Bir de kulağız. Daha önce gelip bunlar aile uşaktan dayanırlar burada. Mal kararlar koyacak. 12 tane hayvanları ölür. Kulağ az gönlə deyilər. Yeşildir. İki aylık bunlar burada. Gələrikdən bunlar olmayacak burada. Mən sizə tam məsuliyyətindən deyim. Bizim malların quyruğunu kəsdiklərini deyim. Bizim malların yerində kələfliyi çox. Kimseyi batın deyim. Kimseyi batın deyim. Batılan kəsini. Hemen bu gəlir bak o prokuror kulağına düşənlər. Bir dəqiqə. Adlar yolu deyirəm batılan kəs. Adlar batılı deyim. Mən onların tanımıram. Mən ancaq bu kəsçilərimin adı. Mən sizə söz verirəm. Bir dəqiqə bu polis işçiləri. Bir dəqiqə. Xahiş edirəm. Mən sizə söz verirəm. Qəti. Bir mənalı, heç kim nəsə dəyəcək, toxunacaq, iki aydan sonra çıxıb gedəcəklər, gələn olur. Valla, heç kim razılaşmıyor. Heç kim razılaşmıyor. Bunlar bu ili gələ bəyədi. Qardaş, mənə sonra gedin. İki ay yox, 5 ay gələ bəyədə qalın. Bunların qanunlu əmlakdan, qanunlu sənədləri, dövlət fond yaylarında bunları ayrılır, verir, icarə edir, qurlarına bağlanır, reistirdən keçib əmlakdan.
Ona ne sen diyebilirsin, ne ben diyebilirim. Hiç kim, kanun senetleri var, hüquqi senetleri var. Kulağız. Bir de lazım böyle, hay Kürtler, hay Laçınlılar, hamımız bir adamı Azerbaycanlı. Kürt demirler, Laçınlı demirler. Orada bacı düzelemişsiniz bu barede. Hayş edirəm, bu söhbətlere bugünler gəlin son koyalım. Mən size rayonun başçı kimi söz verirəm. Gələnində de bunlar heç biri burada olmayacak. İndi de bu illeri reis özü de bu işi nəzarətdə saxlayacak. Ama bizim reis de buradadır. Bu hamımız bu işi nəzarətdə saxlayacak. Heç kim de size əlavə artıqası söz de deyilməyəcək. Bir öyle gelen ünlü türler de, onların bir yerine meskunlaşanlar, biz yok, de bir sözlerini seveyim taşarak. Sen at familyanın oğlu. Benim adım Semet Ulan Şadi. Müşabak Hanım, sen ne kadar, sen ne kadar heyvanın boynumuzun var? Benim iki neyin iki düğüm. İki neyin iki düğüm. Evet. Sana ne manetçilik töredilir? Bana manetçilik töredir. Geçen memleğimin burnuzunu kırdılar. Yerini içine kopattılar. Sen kime dedin? Yerli rehbere diyedin. Sen niye gelip onu demişsin? Niye müracaat edemişsin? Yerli rehbere diyedin. Kime dedin? İndi değil. Bir o yerli rehbere çıktın da. Hele onun hareketlerini görün işten azad eledin. Bu da faresinden kafirdin. Ulamaz. Sen iki neyin? Sen indi bu çöpü getiren kamaslar var ya. Bir piresi 5 manat, 6 manat da hemen kamazı yok. Bizim yerimiz yok. Sizde dolanmamız. Bir de kulağız, ne bir de kulağız. Bak iki tane ineğindi deysen, beş tane de kuzu. Şimdi bunu otarmaya da yerin de var. De sen niye narazı mısın? Bir dakika tanım. Bir dakika tanım. Bir dakika tanım. Bir dakika. Ben yer bölmürüm ama Ermenli'nin demene göre sen kim nefta yer alın. O yeri gösterin zamanda. O kim nektar kendi mezhebesiyle. Bu da birliği problemdir. Birliği de iki aylar. Yok, olar. Evet, problem olacak. Bir çeke kadar. Gel. Olar mı? Bak bu kaç bırak cemaatına, kendiler cemaatına, sığınacak bir yere seniz. Könüllü çıkak, olar burada gelecek. Hanım, bölücü değil mi? Biz çıkakta könüllü bize burada torba. Sakin. Yaşlar bildirirse bu kentte. Şabak Hanım, senin kine beş tane kuzun var. Olanı otlar yeri 2000 hektar sahi ayırmışım. Besle mi? Eredir abi, bir çatlamış vereceğiz. Gece yapma. Bir çatlamış vereceğiz. Yine yıkan yuvarlı oylar. Ay babam sen demişsin ha? Ulan aslında sen heyvanları oturmaya kifayet kadar 2000 hektar. Yok, bir yıkan koyalım kalabalığına. Ben o heyvanı hazır tutamam. Sen o 2 neye 5 kuzunu oturmaya yeri takmıyor. Var mı? Bak Allah hakkı yok. İnandığımız da Allah hakkı yok. Neşeden beri. Heyvanımız tam kiresi yıkmıştı durdurduğumuz var. Biz bak yoldaşlara, kent cemaatine, ahaliye 2000 hektar torpaq sahesi vermişik, bunlar ondan istifadə eləsin. Bak bu Nişabak Hanım deyil, mənim 2 inəyə 5 uzun var, bunlar otorma. Biz dəyirsən, dəyirsən, başlamak videonu keçirəndə orada deyildi, deyildi ki, kentdə olan böyük sürülər, Nişabak Hanım deyil, böyük, kimlərin çok böyük heyvanları var, çok heyvanı var, kim alır. Seyir doğrusu, kiri zamanı gəlir, bırak. Gəlir, gəlir, bırak, bırak, gəlsin, çok yok. Gelsin de yavaş yavaş. Gelin, gelin. Bu cemaat gelsin. Gelsin. Bizde de söz ne yapacaktı? Hazım sen buraya. Hazım. Eğit Hanım, hoş geldiniz kendinize. Öl hürmetim var. Ya biz zaten iki şahan sen gelediğin internet çektirdiniz. Gelin. İki gülle istedin dokunuyor. Bir bağla tuzlu dokunuyor. 4500 maddi bir dokun ödü. Daha da bu şah. Şuak Bakı'da, İnstitut'da. Daha geleyim, nümayetlerinizden iki nöfer yollar, durak gedek, ben koyun doldurdum, yeri yoklar. Bana görün ne kadar kapımda yerim var, ben ne eziyetle o koyunu mu alır? Bir dakika, o kız harada değil mi? İnstitut'da. İnstitut'da. Ben, problemi ne? Problemi ne bu şahın? Şahın, bu devreme de pul lazımdır. Dün istirahat günü malum çıktı yukarı. Rahman oğlu, Rahman oğlu, Rahman oğlu, at döşer edin malum. Sarı yoldan töktü kapıma. Artık belki yüz üstünde bir faydama göre ölü demirler, diri demirler söğüşsün. Kime müracaat edecek biz derdimizi? Benim geçineyim, şah okuduram. Kime, bir yerden bir manat almıram. Kime müracaat edemeyim ben? Elimi görsüz kadın alır.
Nümayəndənizdən yollar. 2 dənə kəsdə verdi. Hanı buranı kəsdə verdi? Kəs nümayəndəsi. Hanı? Mən ondan 3 dənə qoyduğuma artı verayiş ola bilmədim ki. Sən kitabda bir forvet qoyduğunu bir xayiş gelədim. Bazardan almışam. Mənim qoyduğumu ver, yolda dayandıra bilər. Vermədim. Əlim əlimin telefonu ağzıma çəkdi. Atma elədi ki, çəkdi bu. O uşaq köçkünə bunu verə bilmir. Bəli, verə bilmir. Ne kadar? Bir de 4500 lira ödeyeceğim. Ben babamla koyamam dolandırıyorum. Kağıtlar, İndiyana kimi dolandırırlar, sağ olsunlar. Ne için bizim beşeri kağıt kimse kuramadılar? Niye? Biraz sakin değil bir tanışan. Niye? Şimdi kulağa. Ben neyle okudum? Ben de bu devre. Ne istedim? Telabiyim, gerek kafama bak. 2 metre kartı vermeye yerim yok. Mal otarmaya yerim yok. Mal mı salmaya töyem yok. Burada da özüm yaşayacağım. Çedek bakan. Ne için ben onlar gelip baba beni aylarımızda oturuyorum? Bir dakika. Ben batıramayacağım. Bir dakika. Ben belki yeni parardı. Bak bu kendi numayendesi, itiraf numayendesi. Görsetsin ki falan o falan gelsin. Tövbeği burada onun için sordu. Getsin eğitsin. Bu pübriyetler yerine bir şey yapayım. Yoktur. Bir dakika kulağa. Ben kulağa sordum. Sen problemin o kızın şahın okuma meselesidir. Kırık korkma. Ha kulağa, sen kulağa. O deyirsən ki, çətini çəkirəm də, o problem deyil. Mən onu, babam burada, bütün işçiləri, babam burada da, hamısı, kət cəmatı da buradadır. Mən onu şəxsən götürürəm öz boynuma. Onun məsələsi mən həll edəcəm. Oxuma məsələsi və orada nə köçürmə var, onu da mən özüm edəcəm. Qulağız bu cəmatı içərisində deyiləm. Öz uşaq yaxşı oxuyur. Tərbiyəli bir uşaqdır. Onun haqqında da məlumatım var. Mənə deyildi, onun bir müraciəti var. Onu da mən əsas götürüb, onu həll edəcəm, qəti burada problem yoxdur. O uşağa deyil, özü də davam eləsin, heç bir problem olmayacaq. Onun da oxuma, köçürmə pulundan, hamısı mən icra hakimiyyəti olaraq mən özüm həll edəcəm. Öyle uşağı özü də mənə müraciət edeyim. Sonra kompüterlə bağlı dirəklər, işıq dirəklər. Onu da biz gətirdik, düzəltdik, elədik. İndi də qoy, o dirəklər işləyir deyil mi orada kompüter? Mən onu tapşırıq verdim, sizin sözünüzlə. İndi o köçürmə pulunda mən ödəyəcəm. Bu problem də deyil. Sonra kimin nə sözü var? Oy, mən öyrəsin. Sən telefonu da ver, Əli. Yavuk. Bəzə. Gəlin o telefonu da görsün. Əl telefonu da görsün. Buyurun, buyurun. Mən özüm. Yetim yəsiyəm, yoldaşım rəhmətə gedib, üç uşağa baxmışam. İndi bir oğlum var, əskərinə getdi, xəstə oldu, qayıtdı. Fəhləli elib özüm də onkoloji xəstəyəm, mağa baxır. Mənim qatımda bir dənə malım yox. Getdim, dedilər, dövlət heyvan verir, məsuliyyətçiliyə yazıldım 2 ildir. İmtihandan da keçmişik. Dokumentim də hazırlanıb gəl. Mənə deyirlər, rüşvət ver, pul ver, heyvanı ver. Kim verir? Məsuliyyətçilikdə işləyənlər, deyirlər, hə, məsuliyyətçilikdə işləyənlər. Gəlin, gedək, mənim zaborumu müharibədən qabaq, vayeninin kamazı vurdu, dağıtdı. Komandinin qabağını kəsin, dedim, ay oğul, mən yetim yəsiyəm, mən gəlin yarlığa ödəyəm bunu, öldürüm bu zaborumu. Nəsə dedilər ta qatini. Oğlum gedir fəhləli işin. Fəhləli maaşı nədir? 5 manat. 5 manat boğazıma özümə də həkimimə 3 aydan bir də müalicə götürürəm. 3 aydan bir onkoloji müalicə götürürəm. Mənim heç hardan gəlirim yoxdur. Heç hardan. Qapımda bir heyvanım yox. Özüm xəstə, oğlum da fəhləli. Deyin görün mən nəyə duram. Kürtlər gəlib amma dünyanı alıb, dünya mal sahib. O laçınlıdır sən başlıqlar, Azərbaycanlıyam. Hə, laçınlılar gəlib, dünyanı al, yiyə sahib. Mənim qatımda bir heyvanım yox, evimdən ayda 1 manat pul gəlir. 1 manat pul gəlir. Mən bu dəqiqə məşğulluqla danışıram, o inəyələrlə bağlı muhafı verirlər sənə, heç bir söhbət olmadı. Yerimi də verim, bax əkənə yerini, 3 aydan bir mən malicə götürəm, onkolojiyə götürəm, 3 aydan bir malicə götürəm. Gəlmişdim, düz deyirsiniz. Necə səbər, evim var orada, evimə deyirəm, ayıbım, ben mən insanım. Məşğulluqla 2 ildir mən hər dəfə zəng edirəm, hər dəfə zəng edirəm. İndi də ki, yerimizdir, aldım, gəl, bu heyvan nə qarınsa. Mənə toplumdan məşğulluğu, tez təcili. Tez tapınırlar. Yadır orada var məşğulluq. Bir dəqiqə, bir dəqiqə xaiş edir. Bir dəqiqə sakitlərim.
bir dəqiqə sakin olun, bir dəqiqə sakin olun. At familiyanı. Hə? Səfaya. Səfaya yox, o birisi. Habil. Habil, Habil, tez. Habil'i tap mənə, tez. Təzə rəis. Rejimalın rəisi. Habil. Ne bu? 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 Ona göre 190'ımızı da vermediler. Hem yardımına da vermediler. Hiç de elemez. Hayır, sen gelin deyin, müraciət edin, həll eləyək. Bircə dəqiqə. Habri yığın. Onlar bizlə danışar. Hə, növbət. Bir dəqiqə. Bir dəqiqə. Torpaq məsələsi qaldı. Bir şey danış. Yoldaş, dedik, sən nə səbəbə gəlsin? Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Hər şeyə bir saç qalın. Saç qalın. Alo. Alo. Abi. Bak indi bu dəqiqə mən Xoşbulaq kəndindəyəm. Məşğulluqla bağlı ehtiyacı olan bir qadın var. Hər şeydən bunun məsələsi belə günü bu günləri. Siz indi siz hardasınız? Qədəbəydə. Babah gələ bilərsən icraya mən onu da çağırım. Bu məsələni bu gündə həll edək. Demek meşgulluqla bağlıdır. Heyvan götürme meselesi. Ciddi mesele. Bar reis de buradadır. DTK da buradadır. Tabımız bir yerde çok ciddi meseledir. Bunu mütlak hall etmeye lazımdır. Burada kulağı, bakın kent cemaatı da buradadır. Şimdi o hanım özü de bu dəqiqə müraciət elədi. Saat 4 tamamda sen de gel, o da gelsin. Bu məsələni həll eləyə bugün. Oldu? Ha. Gel de gel saat 4-də. 4-də gözləyirəm, bak buradadırlar. Özü de benim yanımdadır. 4 tamam değil. Ben de o senetlerini de götürsünüm. Şahsiyet vesikasını alayım. 4'te geleceğim yarın. Oldu. Oldu. Çok sağ olun. Onda şahsiyet vesikasının üstünde değil. Şimdi ben o şahsiyet vesikasını alarak gönderirim onu da size. Telefon nömrəsi. Telefon nömrəsindən gəl bura. Gözlə, vəsiqəni gətirəndə deyəsən. Gəl bura. Gəl bura. Demək, axşamı verməli yaz ora. Şəxsiyyət vəsiqəsi, bir də telefon nömrəsi. Hə, yaxşı, çox sağ olun, çox sağ olun. Başın ağrımasın, başın ağrımasın. Sağ ol, mütləq eləmək, mütləq. İndi sən kim oldun, de görür. Mən bağlı var, əlmə. İndi ben sizden xahiş edirəm, siz nə səbəbə gəldiniz? Nə səbəbə gəldiniz? İndiyim sizin nədir probleminiz deyin, mənə eşitirəm. Bizim problemimiz əkinimizdir, kələrimizdir, qorumumuz. Xahiş edirəm, bizim yerimizi təmin edin. Biz susarız. Bax, gəlib tökülüblər orayı, nəyə görə? Nəyə görə tökülüblər? Onlar 40 ildir, 30 ildir gəlir. 40 ildir hörmət eləmişik, düzdür, bəsdindən sonra eləmişik. Gəlsin, Qarabağ idi dərdimiz, düzdür. Almışıq, balalarımızı yatırırız torpaq altında. Yatırırız torpaq altında. Bir dəqiqə qulağa. Eşdirəm. İndi bunların axırıncı iki aylarıdır. Bunlar da gələnindən gəlməyəcəklər, qolməyəcəklər. Bilirlər, Allaha and olsun, ölüm olacaq ona bir insan kədə gedə bilməyəcək. Geçməyəcək. Ona görə ki, o yer bizə məhsusluq. O yer bizim bilməyəcək. Sənət göstərmək. Sənət, verdiyim sənəti göstərəcəm. Keçək ona o göstərəcəm verdiyim sənət. Mən sənət göstərəm, mənə bir dənə sənət göstərəm. Baş üstə göstərərəm. Hər şey qanun var. Göstərərəm, ay bala. Bu yəkəndir kompleks kimsiniz, kimi malat işləyir burada? Kurbanlar.
Sözlerle senin sağlığının, senin çalası kadının pis bir söyleyeceğim. Biz hiç çaldık da kalkmıza. Oğlum, evvelden de təkir edin. Gecənin siz de otarın, biz de otarın. Bir de deyirsiniz 2000 hektar verir. Düzdür 2000 hektar. Bak o 2000 hektar, o haş bulaksam adıram. Vallahi hazır verir. Neye göre? Bak mesela sizi ben mi otuz koyayım? Bir tane inayım var lan. Bir tane inayım var. Söz mü sattın kurban? Yok bir dakika. Bir tane inayım 2000 hektar. 20 bin paramızdan değil. 20 bin kattın. Çünkü hamıda o kadar olanda elə insan var 200 qoyunu var da. Hamı o kadar getirmesin. Sen başka adamların heyvanı. Bravo, her kaplanda bırakmış vereket, verirler min baş. Yığma komandasını, yığıp getir, peki sıra varmaya, ondan iki neydi gölden alsa, derha başladı, öğrende sizi. Ne sen var? Kıvıyor bırakmış vereket. Sizden bu kardeşleri, sizin günlerde sen kurallı çıkar. Sana olabilsin ki, sizin işçileriniz. Şəxsən müavinlərin, sizə bir məlumat çatdırın. Bu xalqın məlumatını çatdırın. Ola bilsin, deyək. İndi mən o sözləri sizə çatdırım. Bu kənddə adım Arzunu, Əhməd Obarlı Fərhub. Bu kənddə sizin, bax bu qadınlar, bacılarım, fərdi şikayət elədi deyə, ümumi xalqda qalıqda getdi. Bu fərdi şikayət üçün gəlməmişik, siz də fərdi şikayəti dinləməyə gəlməmişik. Burada ümumi xalqın dolanışıq vəziyyəti çox pis adınacaqlı vəziyyətdədir. Bizim torpaqlarımızı üzdü, qanunlu şəkildə onlar müqavilə bağlasalar da belə. Sizin rəhbərliyinizdən əvvəlcə maxinasiya yaradıblar, bizim kolxoz torpaqlarımızı əlimizdən mütəxəssis qadınla dövlət fond adından alıbdılar. İslahat vaxtı, islahat vaxtı. Bəli, islahat vaxtı, bunu eləyibdilər. İndi bugünkü gündə siz gəlmişsiniz, bu problemin rəhbərisiniz. Bunu da biz sizə çatdırmağa, bizi sizin mavinlər, sizin işçilər imkan vermir dərdimizi deyək ki, ay qana başlayın, budur. Bizim dərdimiz odur ki, mal heyvanımızı saxlaya bilmir. Və Qulasın rayonuna, sizin sərəncamdan, bilmirəm, dövlət sərəncamından 5000 hektar, Hasanın Həsən baba deyilə nə lazım? Əmlak komitəsində keçmə reyistirdən bunların çıxarışları var. Ölənə qədər. Həmən müqavilə verilibdi, Hasanın Həsən baba deyilən yayla var. Bunlar da rahat görəcəyim deyə, bunlar da bizim millətdir, bizim vətəndaşdır. Biz orduda döyüşəndə bu döyüş, yaralımızı, Qasımlı, Xaşbulaqlı deyil seçmədik. Jiboy canımızla ölümümüzü Erməniyə vermədik. Düşmən ağlabağında birləşdik. İndi bu gün... İndi bu gün 30 ildir. Artıq. Aykan, 2 ay burada bunlar gəliblər. O müqavirələrdə bulamazlar. Bu ikinci yeri da. Axıncı yeridir. Bir məsələt edin. Bizi dinləyin. Keçən iliyyə Qasın rayonu vətəndaşlarıdır. Mən gəldim, qalan olsam da gəldim ki, farklarını bulmalıyım. Yaşlı adamda dəmir kişi var, onun üstündə. Kanal 13 olaraq məsələni nəzarətdə saxlayacaq, verilən vədlərin və insanların problemlərinin həll olub olmamasına diqqət edəcəyik.